Başlayaq. 86-dan başlayırıq və limitdən başlayırıq. Aha. Bəli, bu günləri iki bölməni müzakirə edəcəyik. Bir limiti, bir də birləşmələr nəzəriyyəsini. 86-dan başlayaq. Deməli, limit x0-a yaxınlaşdıqda 1 minus kosinus x-in x kvadratına olan nisbəti hesablanmalıdır. Limitə hələ ki toxunmuruq. Surətə diqqətlə baxsaq, 1 minus kosinus x biz bunun əvəzinə tərtibin qaldırılması şəklində bir ifadə yaza bilərik. Bilirsiniz, tərtibin endirilməsi var. Tərsini oxuyuruqsa, tərtibin qaldırılmasıdır. Amma hökmən bilməliyik ki, buradakı dərəcə, qüvvət 2 dəfə artırsa, verilmiş və bu bucağın qiyməti 2 dəfə azalır. Gördüyünüz kimi, dərəcə 2 dəfə artdı, bucaq 2 dəfə azaldı. Və minus, sinus bu şəkildə qafiyyəmizdə var, yəni sadəcə görə. Bundan sonra 2-nin qarşıya verirəm. Sinus kvadratı bölə x kvadratının əvəzinə sinus bölünsün x şəklində mötərizənin kvadratını yazıram. Biz də bilirik ki, limit x0-a yaxınlaşdıqda, görkəm limitdən, birinci görkəm limitin xassələrindən bilirik ki, sinus kx-in n x-ə nisbəti k-nın n-ə nisbətidir. Burada k dediyimiz 2-də 1-dir, burada n dediyimiz 1-dir, 2-də 1-i 1-ə bölsən 2-də 1-dir deməli cavab, amma kvadrat olduğuna görə 4-də 1-dir. Qarşıda da 2 var, hesab getdi, 2-də 1. Cavabı, şimdi siz orada baxın, cavabı açıq sualdır. Açıq sualdırsa yəqin ki, onun kəsərindən veriblər. Yəni, bizdən ötürü onun cavabının nə formada verilməyi bir o qədər maraqlı deyil, əsas olub ki, düz olsun inşallah. 84. Limit x mənfi 2-yə yaxınlaşdıqda. Deməli, x plus 5-in kökü də x plus 6 minus 1. Bu ifadənin limiti hesablanmalıdır. Surət və məxrəci məxrəcin qoşmasına vururam. Yəni, plus 1 formasına vururam. Surəti gördüyünüz kimi vurdum. Amma qoşmasına vurduğuma görə alınır kvadratlar fərqi. Onda bunun kvadratı eləyir x plus 6, bunun kvadratı eləyir 1. Açıq aydın görür ki, bu x plus 5-dir. Onda x plus 5-dir ixtisar gedir. Qalır bizə sadəcə qoşma. Onda qiyməti gətirib yenidən yerinə qoysaq. 4, 4-dən kök çıxır 2, 2-nin üzərinə 1 yazsın, 3. 81. Bu ifadənin limiti tapılmalıdır x mənfi 1-ə yaxınlaşdıqda. Mən bunu kök 3-cü dərəcədən x kubu plus 1-in kubu kimi baxsam, kublar cəmidir. Kublar cəmidir, bilirsiniz ki, ifadələrin özlərinin cəmi və fərqin natamam kvadratı şəklində yazılır. Bunlar ixtisar edirlər. Qalır fərqin natamam kvadratı. Onu da gətirib yerinə qoyuram. Mənfi 1 kvadrat olduğuna görə 1, 1 çıxdı. Mənfi 1-dən mənfi 1 çıxdı. Üstə gələk 1, üstə gələk 1. Yenə də verir bizə 3. 79. Sinus x kubunun x kvadratına olan nisbəti açıqlamasını göstərməyə çalışmışam ki, necə gəlir bu. Surət və məxrəci bir x-ə vurmuşam. Məqsədim nədir? Biz bildik ki, görkəm limitin işləməsi üçün, birinci görkəm limitin işləməsi üçün sinusun buradakı arqumenti nədirsə aşağıdakı ifadədə həmin şey olmalıdır. Bizdə burada x kvadratla amma gərəkdir ki, x kub olsun. Onda surəti də məxrəci də x-ə vururam. Bunu x-ə vurdum, oldu x kub. Surəti də vurdum x-ə. Sinus x kubunun x kubuna nisbəti limit 0-a yaxınlaşanda bilirsiniz. Bizə verir 1. Onda x-ə vursam, elədir x. X özü də yaxınlaşır 0-a. Deməli, cavab da yaxınlaşır 0-a. 77. Bir növdən bayaqki çalışmaya oxşuyur. Limit x pi bölük 4-ə yaxınlaşanda bunun limiti tapılmalıdır. Kosinus 2x-in əvəzinə, bilirsiniz, 2 qat bucağın kosinusun düsturu kimi 5 formada düstur açmaq olar. Bizə yalnız kosinusdan olan ifadəsi lazımdır. 2 kosinus kvadratı x minus 1. Mən bunu buruqlara ayırsam, yazaram 2 kosinus, daha doğrusu kökdə 2 kosinus x minus 1 və bir də plus 1. Minus 1 ixtisar gedər. Qalar plus 1. 1 bölə 4-ü yerinə qoysam, kosinus 45 dərəcə alar 1 bölə kökdə 2. Kökdə 2-lər ixtisar gedər, qalar 1. 1-in üzərinə 1 yazsam, eləyər 2. 69. Bunu çox asan çalışmadır. Verdiyimiz qayda ilə, dediyimiz qayda ilə kifayət qədər asan çalışmadır. Qaydanı bilməsəniz, həll edə bilərsiniz. Bəli, yenə də həll edərsiniz. Surət məxrəci n-ə bölməklə. Amma bilirsiniz ki, bir qədər buna nisbətdə vaxt aparır. Bu şifahi demək mümkündür bu qayda ilə. Demişdik, limit sonsuzluğa yaxınlaşırsan. Yuxarı və aşağı görürsünüz, çox hədli şəklindədirlər. Və dərəcələr də eynidir. Nədən biləm eynidir? Baş hədd burada n kubdur, amma 3-cü dərəcədən kök alsam n-dir, dərəcə 1-dir. Burada da baş həddin dərəcəsi 1-dir.
Onda biz bildik ki, limit sonsuza yaxınlaşırsa və dərəcələr eynidirsə, onda baş hədlərin əmsalları nisbətinə bərabərdir. Buradan çıxır 3, bu 5, 3 bölə 5. 67. Tangens kvadratı x minus kökdə 3 tangens x bölünsün kosinus x plus pi bölə 6. Burada L'Hopital qaydasına getmişəm. Yeri gəlmişkən, bayaqdan bəri demək olar ki, elədiyimiz bütün çalışmaları, demək yüngülvari göz gəzdirsən, bəli 86 L'Hopital işləyir, 84 L'Hopital işləyir, 81 L'Hopital orada da işləyir, 77-də də işləyir, 79-da baxmışıq, bəli, 79-da da işləyir, 69-da L'Hopital işləyir, mi baxın. Sonsuzluq, bölək sonsuzluq, bəli, o da işləyir. Bilirsiniz də, ümumiyyətlə, L'Hopital işləməsi üçün. Yəni, nəyə görə bir-bir hamısına baxırdım? Bayaqdan bəri baxdığımız nə ki çalışmaları, hamısını L'Hopital işləmək olardı əslində. L'Hopital da nə deməkdir? Aha, yadınızdadır. Demişdik ki, əgər qiyməti yerinə qoysaq, yuxarı və aşağı hər ikisi 0, ya hər ikisi sonsuzluq alınarsa, yəni 0 bölək 0, ya da sonsuzluq bölək sonsuzluq alınarsa, onda L'Hopital qaydası keçərlidir. L'Hopital da o deməkdir ki, surətin ayrıca törməsini tapıram. Məxrəcin ayrıca törməsini tapıram, vermiş qiyməti yerinə yazıram. Hə, birinci dəfədən alınmasa, əgər yerinə qoysanız, yenə 0 bölə 0 ya da sonsuzluq bölə sonsuzluq qeyməyə yəni alınırsa, bir daha törməsini tapmalısınız. Amma inşallah ki, elə bir çalışma qarşımıza çıxmaz. Yəni, vaxt aparmaqdan başqa bir belə deyək, mahiyyət yoxdur ortada. Deməli, tangens kvadratının törməsi, bilirsiniz, 2 düşdü qabağa, tangensin özü qaldı, amma bir də tangens mürəkkəblik yaratdığına görə onun törməsinə vurdum, 1 bölə kosinus kvadratı. Minus, kökdə 3 qaldı. Tangensin törməsi 1 bölə kosinus kvadrat, kökdə 3-ə vurulduğuna görə surətə kökdə 3 qaldı. Kosinusun törməsi, mənfi sinus və bir də çərdəkinin törməsi. Çərdəkinin törməsi 1 elədiyinə görə yazmadım. İndi harada x varsa, yerinə pi bölə 3 yazıram. 2 vurulsun, tangens 60 dərəcə alır kökdə 3. 1 bölə kosinus kvadrat eləməli idi, 1 bölünsün 4-də 1, 4-də 1-in tərsi 4. Yenə 1 bölə kosinus kvadrat, 4-də 1-in tərsi 4, kökdə 3. 8 kökdə 3-dən 4 kökdə 3-ün çıxsam 4 kökdə 3, aşağıda da mənfi 1 alınır, mənfi 1-ə də bölsəm, mənfi 4 kökdə 3. Bu bizim limitlə bağlı çalışmalarımız. Burada məsəl üçün 65-64 bunları soruşmuşdunuz, bilməm hansınısa, sonra 62-63-dən soruşmuşdunuz, niyə baxmadım onlara? Özünüz təkrar bir daha baxın. Burada indi elədiklərimizin timsalında, maliqəli ki, evdə baxanda onları özünüz edə biləcəksiniz. Məsəl üçün 65-də birimiz kosinus 4x, bu oxşardı 86-nın. Yəni, o baxımdan oxşarır ki, 1 minus kosinus 4x-in əvəzində 2 sinus kvadratı 2x yazaram. Kökdən çıxar, yəni də ixtisar gedərmi, yoxsa birinci görkəm limitə gəlir yenə də. Yəni, həmin çalışmanı sadəcə kökün altında verirlər. Özünüz yenə bir dənə evdə baxın, öhdəsindən gələ bilməsəniz, sözsüz məşğələlərdə baxarıq. Keçək birləşmələr nəzəriyyəsinə. Birləşmələr nəzəriyyəsi... 61. Bura qədər dediniz dəyəsən, suallarınız yoxdur. Laf yaxşı. Öhdəsinə gələ bilmişsiniz, laf yaxşı. 61. Deməli, kökdə 3, üstə gələ kök 3-cü dərəcədən 2, 100-cü dərəcədən qüvvətdədir. Binomun açılışında neçə hədd rasional ədəddir? Birincisi, gəlin belə bir informasiya üçün, sadəcə bir informasiya xatirinə, deyək ki, bunu açanda 101 dənə hədd alınacaq. Bəli, çünki 0-dan başlayırıq. Saymağa burada, kombinizon, elindən 0. Və bir şey unutmamaq gərək ki, burada biz bunları qüvvətə yüksəldiyimdə 101 həddən doğrudan da rasional olanları olacaq. Amma rasional olması üçün gələk bu pitövrlə kökdən çıxa, bu da ayrıca kökdən çıxa. Diqqətən baxsaq, bu 2-ci dərəcədən köklədir, bu 3-cü dərəcədən köklədir. Onda biz bunları 6-cı dərəcədən qüvvətə yüksəldən şəkillərinə baxmalıyıq. Yəni, nəyə nəzərə tuturam ki, 6-cı dərəcə bizə gərəkdir ki, 2-ni də, 3-ü də hər ikisini kökdən çıxarda bilsin. 100-ün içərisində 6 neçə dəfə yerləşir? 100-ün içərisində 6, 16 dəfə yerləşir. Amma bir də ki, bilirsiniz ki, 100-ün özü hal-hazırda bunu sərbəst şəkildə kökdən çıxarda bilər. Onda deməli, belə çıxır ki, 6-ya bölünənlər 16 dənə, bir də 100-ün özü bunu təkcəniz kökdən çıxardar, onda bizə nə verər bu? 16, üstə gələk 1 dənə də bu halın özü, 17. Qəbələ sözünün hərfləri müxtəlif kartlara yazılaraq qutuya qoyulmuşdur. Kartları bir-birinin ardınca təsadüf olaraq çıxardıqda, hərflərdən alınan sözün yenə qəbələ olması ehtimalını tapın.
Burada diqqətlə fikir versəniz uşaqlar, bizim 3 hərfimiz təkrar-təkrar gəlir. Ə hərfinə zədə tutur, bəli. Ona görə də deyək ki, ümumi hallar sayı desəm nə cavab verərsiniz? Bəli, 6 faktorial. Niyə? Çünki 6 hərfimiz var. Ümumiyyətlə burada 6 düzülüş mümkündür. Biz də bilirik ki, sadəcə yerləri dəyişiriksə, element dəyişmiriksə orada, o faktorialdır, permütasiyadır. Əlverişli hallar bizə. Əlverişli hallar sayı isə 3-dür. Nəyə görə? Çünki dediyimiz kimi, ə hərfi onsuz da təkrar-təkrar gedir. Misal üçün, hələ belə də baxmaq olar buna. Qə, bə və lə. Və bu şəkildə hissələri ayırmaqla da, hecalarla da baxmaq olar. 3 hecadan ibarətdir bu şəkildə baxsaq əgər, ənin təkrar olunduğuna görə. Onda belə çıxır ki, 6 faktorial ümumi hallar sayıdır. Əlverişli hallar sayı 3 faktorialdır. Biz də bilirik ki, əlverişli hallar sayının, ümumi hallar sayının nisbətinə vermiş hadisənin ehtimalı deyirik. Onda ixtisar gedir və qalır 1 bölək 120. 59. A verilir 7 faktorialdır, B verilir 13-dən K-ya qədər aranjmandır. AB hasilinin əbob AB-yə nisbəti verilir 120-dir. Bunların verilənlərin müqabilində K-nı tapmaq gərəkdir. A-nın açılışını yazmışam burada. Bilirsiniz, faktorial 1-dən 7-yə qədər, hal-hazırda 7 faktorial olduğuna görə natural ədədlərin hasilidir. B-nin açılışını müəyyən mənada açmağa çalışıram indi, amma birinci buradan başlayayım, onda. Biz bilirik ki, 2 ədədin hasili onların əbobu ilə əkobunun hasilinə bərabərdir. Mən əgər 2 ədədin hasilini onların əkobuna bölmüşəmsə, hökmən əbobu qalır. Deməli, bu 2 ədədin əbobu 120-dir. Əbob nə deməkdir? Bəli, əbob ortaq olanların hasilidir. Gəlin, onda biz də ortaq olanları buradan seçməyə çalışaq. Misal üçün, bu aranjman 13-dən, qısa qaydamız yadınızdadır. Aşağı sərhəddən başlayırdıq, bir-bir azalda-azalda gedirdik, yuxarıdakının sayı qədər. İndi biz yuxarıdakı K-da bilmirik neçədir, amma buradan bir saat onu başa düşəcək biz. 13 götürdüm. Baxıram ki, burada 13-lə ortaq heç nə yoxdur. 12 götürdüm. Düzdür? Bəli. 12-ni götürdüm. Məsəl üçün, 12 burada 2 ilə 6-ını da götürə bilərəm, 3 ilə 4-ü də götürə bilərəm, fərqi yoxdur. 12 var orada. Amma bizə cavab nə eləməlidir? 120 eləməlidir. Deməli, hələ kifayət deyil. 11-ə gəldim. 13, 12, 11, 12-nin ortaq hissəsini görürəm. Mənə 13-ün 11-in ortağı burada yoxdur. 10 deyəndə artıq məsələ düzəlir. Çünki 12 burada tapmışdım, məsəl üçün, 3 vurax 4 kimi. 10 deyəndə burada taparam 2 vurax 5 kimi. Gördüyünüz kimi, o da bizə verər 120. Onda belə çıxır ki, cəmi cümlətanı 4 dənə getsəm, 4-cüdə artıq dayansam kifayətdir. Mən də 13-dən başlayıb 4 adım gedib dayanmışamsa, deməli, yuxarı 4-müş. Qabara bərdir, 4-də. Bəli, burada kimi beləsən qeyd eləməli idi, eləmi? 3, 4, 12, 2 dəfə 5-in 10, 120. Bəli, bax, bunu, ikini də buna aid edin siz özünüz. Verinlər. Deməli, 58. Verilmiş A, B, S, D böyük hərflər və A, B, S kiçik hərflər. Bu hərflərin bütün mümkün yer dəyişmələri aparılır. Böyük hərflə başlayıb, böyük hərflə qurtaran bütün halların sayını tapın. Gəlin, aydınlaşdırıq. Böyük hərflə başlayır, böyük hərflə qurtarır. Arda da düzülüş, nə düzülüşdür, daha artıq necə istəsəniz, bilirsiniz, yerlərini dəyişə bilərsiniz. Dediyimiz kimi, bircə dənə qoyulan, ortaya qoyulan şərt odur ki, birinci hərfdə, sonuncu hərfdə böyük hərf olmalıdır. Gəlin, də baxaq. Biz ümumiyyətlə buradakıları hal-hazırda saysaq, neçə dənədir? Baxaq, 3, 3 buradan 6, bir də buradan 7. Amma biz buna 7 faktorial deyə bilmirik. Nəyə görə? Çünki başlanğıc və son, ikisi həmişə eyni bir xüsusiyyəti daşıyırlar. İkisi də həmişə böyükdürlər. Deməli, onda belə çıxır ki, bu ikisi bir xüsusiyyət daşıyırsa, bu ikisi bir hesab olunur. Bunlar amma öz aralarında sərbəstdirlər. Deməli, 1 buradan götürdüm bu ikisindən, 5-ini də buradan götürdüm. Deməli, cəmi cümlətanı məndə var hal-hazırda 6 element. 6 elementində yer dəyişməsi bizə verir 6 faktorial. Amma burada gördüyünüz kimi 2 faktorialı da vurmuşam. Niyə? Çünki mən burada AD yazmışam, məsəl üçün. Amma AD-nin əvəzindən DA da yaza bilərsiniz. Məsələn, AB yazmışdınız, AB-nin əvəzindən BA da yaza bilərsiniz. Yəni, o ikisinin də arasında, öz aralarında yerlərini dəyişmək mümkündür. Deməli, 2 faktorial da oradan bizə gəlir. 6 faktorial, burax 2 faktorial, bərabərdə 720 vurulsun ki, o da 1400. 57. 6 bacı-qardaş cütündən tərkibində 5 nəfər olan komissiyanı neçə üsulla elə seçmək olar ki, komissiya eyni ailə üzvləri daxil olmasın. Bunlar özüm bilərəkdən bu şəkildə qeyd eləmişəm. Bacı və qardaş cütləri hesab olunsun bunlar. 6 dənə bacı-qardaş cütü var.
Biz bunlardan 5 nəfər seçməliyik. 5 nəfər seçməkdən ötürü mən bunların 6 cütdən, bu 6-dan, yalnız və yalnız 5-inə müraciət edə bilərəm. Bunu da yazıram, Kaminzon 6-dan 5-inə müraciət edə bilərəm. Kim izah edə bilər, nəyə görə mən burada Kaminzon götürdüm? Aha, bəli, doğrudur. Gəlin, deyim, diqqətlə qulaq asın, yollaşınızın fikrini dəyişmiş olun. Doğrudan da biz burada məsəl üçün A, B, S, D, Y seçmişiksə, biri təsəvvür edin ki, kənardan etiraz edir. Deyir ki, yox, mən ondan razı deyiləm. Mən istəyirəm ki, qoy olsun B, A, S, D, Y. Onda nə deyərlər? Deyirlər ki, nə fərqi var ki, o adamlar orada da seçmişik artıq. Onların yerini dəyişik götürməyə nə mənası var ki? Artıq adamları biz götürmüşük. Onları ikinci dəfə götürməyə icazəmiz yoxdur. Onda belə çıxır ki, doğrudan da yer dəyişməyə icazəmiz yoxdursa, söhbət Kaminzondan gəlir. Bəs 205 hardan gəlir? Biz bilirik ki, bu ikisinin arasından seçim edə bilərik. İstəsəm A-nı, istəsəm A-ştırıxı götürərəm. İstəsəm B-ni, istəsəm B-ştırıxı götürərəm. Düzdürmü? Bunlar arasında ikisinin arasında seçim edirəm. Amma neçəsindən seçim edirəm? 5-indən. Bu da 2-nin üstündə 5 də burdan gəldi bizdən. Kaminzon 6-dan 5-in əvəzinə bilirsiniz. Kaminzon 6-dan 1 verə bilərəm. 2 üstü 5-i, bəli, burada yazmışam yenə də. Hesab eləsək, 192. Biraz daha açıq şəkildə izah eləmək, bəli, mümkün idi. Aha, bəli, doğrudur. Bir-bir seçimini eləyərsən, məsəl üçün, uzaq başı dair, vaxtın aparmaq olsa belə. A, B, S, D, Y seçdim, sonra tutaq ki, A, B, ştirix, S, ştirix, D, ştirix, Y, ştirix seçdim bu şəkildə. Yenə A, ştirixlə seçdim. Bir-bir sayaram, görüm hələ neçə dənədir. Amma razılaşın ki, o bir qədər uzun gedəcək variantda. 56. Diametri AB olan yarım çevrə üzərində A, B, S, D, Y nöqtələri və diametr üzərində M, N nöqtələri qeyd olunmuşdur. Təpəsi bu nöqtələrdə olan neçə müxtəlif üçbucaq çəkmək olar? Gəlin, birinci üçbucağın tərifini yadınıza salaq. Üçbucaq nəyə deyilirdi? Aha, doğrudur. Bir düz xətt üzərində yerləşməyən, bir düz xətt üzərində olmayan üç nöqtəni birləşdirən, ardıcıl şəkildə birləşdirən, cüt-cüt birləşdirən parçaların əmələ gətirdiyi fiqura üçbucaq deyilir. İndi gəlin, baxaq. Bizdə burada neçə nöqtə var cəmi cümlətanə? 7 nöqtə var. Biz onları neçə-neçə birləşdirməliyik ki, üçbucaq quraq, bəli, 3-3 birləşdirməliyik. Bu da deməli, Kaminzon 7-dən 3. Bildizdən niyə Kaminzon? Çünki A, M, S deyib bir üçbucaq qurmuşamsa, A, S, M deyib ikinci üçbucaq qura bilmərəm. Çünki ikisi də yeni şeydir. Yəni seçimim yoxdur. Yer dəyişə bilmirəm. Kaminzon 7-dən 3. Amma fikir versin, mən buradan 4-dən çıxmışam. Nəyə görə? A, M, N və B bizim tərifə uyğun deyil. Biz tərifdə dedik ki, bir düzxat üzərində olmayan, bunların 4-ü bir düzxat üzərindədir. Deməli, bunlardan üçbucaq qurmaq mümkün deyil. Kaminzon 7-dən 3-ə, 3-dən çıxıram 4-ünü. Hesab eləyirəm, qalır. 31. 55. Burada uşaqlar, ola bilsin, bir balca özünüzə əziyyət vermək, özünüzə əziyyət vermək istəməmsiniz, amma ciddi çətin bir şey yoxdur burada. Kaminzon N-2. N-2 bilirsiniz, aranjman kimi aşağı açılır, aşağıda faktorial kimi götürülür, bölünür. 2 vurulsun, aranjman kimi açsam, N vurulsun bir vaidəsi ki, N-1, 2 dənə də çünki dayanmalıydım, çünki ona görə ki, yuxarı 2-dir. Aşağıda da həmin 2-nin faktorialı, 2 faktorialı da bilirsiniz, 2 eləyir. Minus, kaminzon N-dən 1 elə N verir, minus 15, kiçik 0-dan. Vurub açsam, 2-lər gördüyünüz kimi, bu da ixtisar gedir, alınır 1 kvadrat bərabərsizlik, belə deyək, bir dəyişənli 2 dərəcəli bərabərsizlik. Köklərimiz mənfi toplayanda 2 eləsin, deyir, buranda daha doğrusu, üzrəm, toplayanda müsbət 2 eləsin, buranda mənfi 15 eləsin. Gördüyünüz kimi, mənfi 3 ilə 5-dir köklərimiz. İşarə kiçiklik olduğuna görə köklərin arasında olmalıdır. Amma burada fikir verirsinizsə, həldən, hələ keçməmişdən öncə bir şərt vermişəm burada. N böyük F-yə bərabər 2-dən. Nəyə görə? Çünki N 2-dən böyük F-yə bərabər şərtini verməsəm, onda bu kombinizonların heç mənası da olmaz. Biz bilirik ki, aşağı sərhəd, yuxarı sərhəddən böyük və ya bərabərdir. Bu da bu ikisinin kəsişməsini götürmüşəm. Bu da gördüyünüz kimi bizə 2, 5 soldan qapalı verir. Bizdən tələbi nədir? Həllərin cəmini tapın. 2, 3, 4 ödüyür, 5 ödənir. Toplayır. 54. Adicə kvadrat təmini kimi həll edək. N faktorialın kvadratı 4N faktorial keçsin sola, 12 keçsin sola, 6. Onda elə kədərdarı ki, toplayanda 4 eləyir, buranda mənfi 12 eləyir. Bu ədədlər deməli bizdə hal-hazırda 6 ilə mənfi 2-dir, toplayanda 4-dən müsbət 4 eləyir, buranda mənfi 12 eləyir. Amma n faktorial mənfi 2 ola bilməz, çünki
faktorial demişdik, natural ədədlərin hansıdır, natural ədədlərin hansıdır mənfi vermir. Deməli, bu 6-dır. Biz də fikirləşirik, n faktorial niyə 6 versin? Neçə faktorial verir biz 6-nı? Bəli, 3 faktorial. Və sonuncu çalışmamız görək, bu nədir? 53. 53, 4-ü qız və 8-ü oğlan olmaqla. 12 şagird təsadüfi olaraq bir cəyə gəlir. Düzüldükdə qızların hamısının yanaşı düşməsi ehtimalını tapın. Deməli, burada sözlərində ifadə eləməyə çalışmışam. Deməli, görün belə izah edə biləcəm mi? Bu 4 faktorial, 8 faktorial, 12 faktorial bu aydın məsələdir. Bunun yəqin heç üzərində ciddi dayanmağın yeridir yox. Bəli, 4 qızların sayı 4-dür. Qızlar öz aralarında yerlərini dəyişə bilərlər 4 faktorial. Oğlanlar öz aralarında yerlərini dəyişə bilər 8 nəfərdə 8 faktorial. Bəs bu 9 hardan çıxdı? 12 faktorial da bilirsiniz, bu ikisinin cəmidir. 9 niyə gəldi? Gəlin ondan danışaq. Bizə dediyi budur ki, qızlar yanaşı düşməlidirlər. Yəni, heç vaxt oğlanlar qızların arasına qarışmamalıdır. Onda bu 4-ü öz aralarında yerlərini dəyişsələr də həmişə bir yerdə durmalıdırlar. Deməli, onda bu 4-ünə biz 1 kimi baxmalıyıq. Amma nəzərə alaq ki, bu 4-ü 1 şəklində 8-in yanında durur həmişə. Ya sağında durur, ya solunda durur, ya arada durur. Amma 4-ü həmişə bir yerdə durur. Onda ümumi sayıya baxsaq, 8 oğlandır, bir dənə də qız deyər. Amma dedim ki, orada bir dənə deyil, 4 dənə qız, 4-ü birlikdə həmişə durduğuna görə 1 hesab olunur. 8 oradan, 1 buradan, elə də 9. Yəni, onda 4 faktorial, bura 8 faktorial, vurulsun 9, bölünsün 12 faktorial. Elə dərsən cavabı da bu şəkildə bəli saxlayıblar, açmayıblar. Düzdür. Bu qədər.